dövrdə aransız yağışlar bu Verabul çay üzərində yaşayırıq da biz. Bu son dövrdə gəldə bir 6-7 metr, 8 metrə kimi sel aparıb, ağac qarışıq aparıb bu həyəti. Yəni bizim tələbimiz budur ki, gəlsin də bizə bir köməklik göstərsinlər, bunun qarşısını alsınlar. Ziyan deyir, torpaq şeydir, torpaq deyir, sensiz yuyub aparır. Ağaclar deyir, çıxıb hamısı suyu aparıb. Sözü gedən ərazidə Lankiran rayonunun Verabul çay Vilvan kənd ərazisində keçən hissəsində deməli sahil bərkitmə işi ilə əlaqədar müraciət olunmuşdu. Vətəndaşlara ziyan dəyməsin deyə yerli təşkilatlar vasitəsilə deməli Yuxarı Xanbulançı Hidroqoşa İstismar İdarəsinin köməyi ilə məzradəşmə işi aparılmışdı. Hal-hazırda da texnika ayrılıb, hava şəraiti imkan verən kimi həmin işi biz icra edəcəyik. Vasayət ayrılan kimi beton üstünə divar hörüləcək və vətəndaşların təhlükəsi sovuşacaq.